Daşkəsənin Xoşbulaq kəndində gəlini tərəfindən balta xəsarətləri alan 66 yaşlı Tahirə Qurbanova həkimlərin səyinə baxmayaraq xəstəxanada dünyasını dəyişib. Mən həm qonşusuyam, həm rəhmətli Tahirə xanım mənim kirvəmin qızı olubdur. Bu evin gəlinidir həmin xanım. Mən belə gördüm, sonra bildim, mən bunları faizə arama köçdülər, o Tahirə xanımın qardaşının evinə. Mən bunlara qaldım Gəncə şəhərinə. Bir-birinə ünsiyyəti yaxşı, normal. Mən heç bir arada bir şey hiss eləmirəm. Bu da hamı qonşu. Heç kim dərməz ki, Tahirə xanım bizlə dalaşdı. Nə də o gəlini belə mən axıllı, kamallı, özüm də belə, nətər o gəlini gördükcə fəxr edirdim ki, nə yaxşı belə, bir axıllı, kamallı gəlin. Qonşuların sözlərinə görə Tahirə Qurbanovanın iki oğlu var və hər ikisi Rusiyada çalışır. Mərhum gəlinləri ilə eyni evdə qalırmış. 42 yaşlı Səidə Həsənova əri Nofəllə Rusiyaya gedib. Lakin bir müddət sonra o ərinin evinə qayıdıb. Hadisəni törətdikdən sonra isə qaçıb. Hazırda onun tapılması istiqamətində işlər davam etdirilir. Faktla bağlı Daşkəsən rayon prokurorluğunda Cinayət Məcəlləsinin 126.3-cü maddəsi ilə cinayət işinin istintaqı aparılır. Qeyd edək ki, iyulun 27-sində Səidə Həsənova qaynanasının baş nahiyəsinə balta ilə xəsarətlər yetirib. Nofəllə Səidənin nigahının hər ikisinin ikinci evliliyi olduğu bildirilir.